Şanlı seyir olsun. Bildiğiniz gibi ben gündüzden ilan etmişim ki akşam saat 19'da efirde olacağım. Lakin gözlenilmeden teknik problemler yarandı. Ona göre de yarım saat ben efire gecikti. Ola bilsin ki efirde ses tonunda değişiklik olsun. Çünkü ben bir efir grubusundan diğer efir grubusuna keçdim. Tabii ki bu teknik problemlerdi. Benim de hiçbir köməkçim yoktu. Tek özümlə o teknik problemleri aradan kaldırıp efire girmek için birinci qurğuda, həmişəki qurğuda yox, diğer ehtiyat qurğularda mən efire çıkmaya bir növ məcbur oldum. Əvvəlcədən təyin etdiyimiz kimi bizim bugünkü söhbətimizin mövzusu deməli olacaq. Çox partiyalı sistemin ölkəyə vurmuş olduğu daha doğrusu mənəvi və siyasi zərərlər. İkinci hissədə vətənin müdafiəsi məsələsində fikir çoxluğu, fikir ayrılığı, hansı zərbələri vurur bizə. Üçüncü mövzumuz da güc strukturlarında əmr müzakirə edilmir, icra edilir. Bax, bugünkü söhbətimiz bu barədədir. Telefonlarımı elan edirəm və verilişim də demək olar ki, gedişi boyu bacardıqca yayın mənim telefonlarımı qoy, istəyən şəxs istənilən momentdə efirə qoşula bilər. 055-733-42-02. Demək olar ki, məndə həm WhatsApp, həm də mobil telefon efirə qoşulmağa hazır vəziyyətə gətirilir. Beləliklə də söhbətimizi davam etdirək. Məlum məsələdir ki, hamımıza neçə illərdir ki, aydındır, Azərbaycanda rəsmi olaraq 56, qeyri-rəsmi olaraq 100-ə yaxın siyasi qurumlar fəaliyyətdədir. Dünyanın və o cümlədən Azərbaycan müxalifətinin demokratiyanın beşiği kimi tanımış olduğu Amerikada vur tut iki partiya mövcuddur. Əgər çox partiyalılıq doğrudan da ölkəyə, ölkənin mənafiyinə xeyir gətirən bir sistemdirsə, maraqlı sual çıxır ortaya. Niyə Amerika həmin sistemi özündə tətbiq eləmir? Dediyim kimi, Amerikada bu tut iki dənə siyasi partiya mövcuddur. Amma sair ölkələrə, o cümlədən Azərbaycana da Avropa Şurası tövsiyə, əslində tövsiyə yox, məcburiyyət eləyir ki, qoy sizin ölkədə çox partiyalı sistem olsun. Çox partiyalı sistemlər hansı zərərləri vurub bizə? Əvvəlcə gəlin axtaraq, bu 30 ildə çox partiyalı siyasi sistem Azərbaycana hansı mənfəəti verir? Buyurun, hansı mənfəəti veribsə, yazın ki, filan mənfəəti verib bizə. Çox partiyalı sistemin Azərbaycana hansısa mənfəət verdiyini mən görə bilmirəm. Görmürəm və qəbul da edə bilmirəm. Qurduğu zərərləri sadalamağa başlayaq. Ən əvvəl o partiyalara edilən vaxtı ilə hamısına edilib. Maddi grantlar ölkədən ayrılan vaxtı ilə. Nə qədər pullar xərclənir onlara? Əvəzində nə verib? Onlar dövlətə nə verib? Xalqa nə verib? Nəyi verə bilib? Bax, buyurun, bunu konkret olaraq göstərsinlər ki, çox partiyalılıq sisteminin Azərbaycan dövlətçiliyinə və Azərbaycan vətəndaşlarına verdiyi mənfəət budur.
o ay kişi çoxluğu falan bu sonra gələcək o məsələnin üzərinə. Bəs verdiyi zərərlər nədir? Hələ mənim gördüyüm, görə bildiyim hansı zərərə getirib çox partiyalı sistem Azərbaycana. Azərbaycana demək olar ki, həmin siyasi partiyalar, siyasi fəalları öz aralarında bölüşdürüblər. Bəli, hər bir siyasi fəal bu və digər partiyaya üzv olub, istər isəm həmin partiyanın mənafeyi baxımdan çıxış edir. Əslində, siyasi partiyalar haqqında qanun və həmin partiyaların qeydiyyətə alınmış nizamnamələrinə baxanda görürük ki, bunların hamısı əslində ölkənin bütövlüyünə, ərazi bütövlüyünün qorunmasına və s. bu kimi sosial rifah hallarının yüksəlməsinə və s. qarşılarına məqsəd qoyublar. O cümlədən hakimiyyətə gəlməyə. Bircə dənə partiyaya göstərin mənə ki, yap istisna olma şərtini. Yeni Azərbaycan partiyasına aid etmirəm bu frazanı. Mənə o partiyanı göstərin ki, həmin partiya yaranmış olduğu və fəaliyyətdə olduğu bu 30 il ərzində Azərbaycana hakimiyyət başına gələcəyi halda özünün partiyası daxilindən heç olmasa Azərbaycanı idarə etmək üçün lazım olan peşəkar, təcrübəli kadrların heç olmasa 30%-ını özündə, öz partiya komandası daxilində hazırdır. Buyursun adlarını göstərsin. Ki Azərbaycana mən hakimiyyətə gələndə filan partiyaya, filan nazirlikləri filan kəslərlə, filan komitələri filan kəslərlə, güc strukturunu filan kəslərlə, o strukturun struktur orqanlarını filan kəslərlə təmin edə biləcək. Bu yoxdur. Əksinə, hərəsində 5-3 nəfər kadr var. Yerdə qalanlar da nə edirlər? Ayrılmaq, bax, həmin xəttən əsas strategiyadan ayrıb mənimsəyirlər özlərinə. Beləliklə də istər-istəməz hər bir partiya üzvü olan fəallar özünün partiyası mənafiyindən məsələlərə yanaşmağa bir növ məcbur qalır, vadar edilir. O cümlədən gəlin götürək Azərbaycanın gələcəyi olan gəncləri. Buyurun, sosial şəbəkələrə və canlı həyatda diqqət edir. Yat gənclər təşkilatı var? Var. Allah mısını canlı sağ eləsin. Sayır partiyalar, gənclər təşkilatları var? Bəli, var. İndi buyurun, sosial şəbəkələrdə diqqət edin. Həmin gənclər arasına necə nifah toxumu satılırsə, məhz partiya mənafiyi baxımına, qrup mənafiyi baxımında. O yaşlar az qara bir-birindən düşmənçiliyə münasibətdirlər. Bəli, gənclər az qala siyasi partiya mənafiyi baxımından bir-biri ilə düşmənçilik vəziyyətinə gətirirlər. Mən bu məsələ haqqında əvvəllərdə də bir neçə dəfə fikirlər, münasibətlər bildirmişəm efirdən, yenə də həmin fikrin üstündə. Siyasi partiya mənsubiyyəti baxımından Azərbaycanda demək olar ki, 100 istiqamətə bölünmüş insanlar sutka ərzində bir-biriyinin ən azı bir 3 dəfə sosial şəbəkələrdə girəyləşirlər, bir-birinin qəlbinə deyirlər, bax, mənim eşidən dinləyən insanların siyasına baxıram, hamısı da məni görür, hamısını da mən görürəm, kimlər bu dəqiqə mənə baxırlar. Bax, o siyahdakı insanların içərisindən çoxu ilə, dəfələrlə mən dabaqal, maqal eləmişəm və nəyin üstündə? Partiya mənafiyi baxımından ölkənin vahidliyinə xələl gətirmələri barədə. Və
Bəli, ölkənin vahidliyinə bəs xələli nəcür gətirilir? Belə olur da. Əhalisinin ölkəni vətəndaşların bölüşdürürlər bir neçə yerə, ondan sonra başlayır nələr. Bu nə vaxta qədər davam etməlidir? Həm maddi zərər vurur, həm də birbaşa Azərbaycanın gələcəyi olan gənclərə, yəni genofondumuza zərbə vurur. Onlar arasında nifaq toxumları səpilir partiya mənafiyi baxımından. Onlar az qala bir-birinə düşmənçilik münasibəti bəsləyirlər. Bir halda ki, yaşlılar arasında bu münasibət var. Necə ki, görürük sosial şəbəkələrdə. Deməli, istər-istəməz bu gənclərə də sirayət edir. Hətta mən bir neçə də il bundan əvvəl YAP gəncləri ilə sayr partiya gəncləri arasındakı bir mübahisəyə müdaxilə etməyim olub. Xatırlayıram, haradasa ya Axstafa, ya Toz-Qazaq ərazisindən bir nəfər ya Şəmkir ərazisindən dəqiq xatırlayıram ki, o ərazidən idi. YAP gənclər təşkilatı sədri idi, profilinə baxdım və mübahisələr edirdi. Mən o ayrı-ayrı partiya mənsubiyyətli gənclərin arasındakı münaqişəyə, sözün əsr mənasında, sosial şəbəkədəki münaqişəyə istər-istəməz müdaxilə etdim. Özümün tövsiyələrimi verdim. Sağ olsun, eşidənləri də oldu. Allah ömür versin onlara. Amma yenə də mən tövsiyə edirəm Azərbaycanın gələcəyi olan gənclərə. Qətiyyət, bu düzgün fikir deyil. Sizin aranızda indidən formalaşan o bir-birini xoşlamamaq, bir-birinə qarşı küdurətli davranmaq Azərbaycanın gələcəyini daha böyük problemlərə çəkib apara bilir. Hətta bugün mən diqqət edirəm, bax elə siyasi partiya olmasa da ictimai qurumdur. İctimai qurumun eləsi var ki, cəmiyyətdə özünə məxsus mövqeyi var. O cümlədən Qarabağ əlilləri və Qarabağ veteranları, cəmiyyətləri dəfələrlə bunlar haqqında deyir. Nə qədər cəmiyyət olmalıdır? Nə qədər Qarabağ müharibəsi adı altında yaradılmış cəmiyyət olmalıdır? Şəhidlərə adını daşıyan neçə-neçə cəmiyyətlər? Şəhidlərə yardım cəmiyyətləri neçə-neçə? Nə bilim, şəhid alələrinə hüquqi yardım ictimai birliyi, neçə-neçə. Hər birində neçə-neçə var. Kim eləyir bu? Nəyə lazımdır? Bu ölkəyə zərər verir. Bu devlətçiliyə həm maddi, həm də mənəvi zərər vuran əməllərdir. Dediyim kimi, əgər bu çox partiyalı sistem münasib olsaydı devlətçiliyi üçün, ilə Amerika üzündə Əbəcanı yaradar. Əbəcözü yaradardı. Nə yapışmış ilə başa düşmürəm bu arvada arvadına, kişisi də kişi ilə nigah bağladıb rəsmi şəhadətnamı alan Avropada. Nə yapışmış? Nədir? Avropaya mənə nə qədər lazımdırsa, mən ki o qədər lazımam Avropaya. Allah rəhmət eləsin dünyasını dəyişmiş prezidentlərə. Heydər Əliyev, mən çox yaxşı xatırlayıram, Avropa Şurası üzülüyə qəbul edilən ərəfələr deydi. Onda çox yaxşı bir sözdür. Bax, elə dediyim kimdə dedi. Dedi, nə hakir salır, ey Avropa. Avropaya mənə nə qədər lazımdırsa, mən Avropaya iki dəfə ondan artıq lazımdır. Çox yaxşı, çox əla söz demişdir. Nə yapışmış o Avropanın yaxasından dediyim kimi? Qanun qəbul eləsin mənəm, istər-istəməz məcbur eləsin. Yox, kişi ilə kişinin evlənməyin rəsmiləşdi, arvadla arvadın evlənməyin rəsmiləşdi, nə bilim, Nəciyəzlə, tamamilə region milli mentalitetinin ziddinə olan milli əhval-ruhiyyəni darmadağın dağıdan qanunlara sürütləsin bizi ki, qəbul edək. Eləməsəniz sizi Avropa Şurası üzvlərindən çıxartacaq, sanksiya qəbul edək, bu aqlınızda götürə, ölçü götürə. Sanksiya eləyirsən, mən də sənə sanksiya eləyəcəm. Sanksiya eləyirsən, nöyətini elə bağlayacağım ki, havan bağlanacaq, nəfəs ala bilməyəsən.
yoxsa da duraq elə nə desələr, ləbbeyk eləyə qabaqlarında diz çökək. Onda əlbəttə Qarabağ məsələsi, hansı ki mənim əsas ağrılı yerim odur. Qalacaqdır, o tüsüb bərdənəmə qalacaq. Qoydu mən ki, belirəm veteranların yazışmalarına. Məsələ qabardı. Xocabək rayon veteranlarımızdan bir nəfər, hörmətini sağladığım yollar. Orada yazışmalar gedir. Canlı bir video klip də qoyublar. Veteranın bir qrupu digər veterana açıq aşkar üsyan edir. Bəli, buyurun, baxın. Açıq aşkar üsyan edir ki, gədə sənə dedi ki, gəlmə bu rayona. Get öz rayonundan seçkiyə namizədliyini ver. Gəlmə bura. Aslında hətta bədənin də göstərir ki, biz də döyüşmüşük. Yaxşı. Əvvəla mən qəbul edirəm. Haqlı sayıram o insanı. Əgər sən həqiqətən də orada əyləşib deputat fəaliyyəti ilə məşğul olmağa elmin, savadın, biliyin. Ola bilər ki, sən dünyanın iki snayperlərindən biri ola bilərsən. Və yaxud da iki topçularından biri, və yaxud da ki, bir sözdən hər birisindən biri. Bu mümkündür. Amma görəsən Milli Məclisdəki o 17 komissiyadan hansı birinin işini aparmağa layiq olaysan, təcrübən var. Var elə bir təcrübə. Əvvəla gəlin buradan başlayaq. Nə olsun döyüşmüşsən? Mən də döyüşmüşəm. İndi durun, mən də açım bədənimi göstərim. Ay, Nevçalalı qardaşı olur. Səni qınamır. Sən haqlı deyirsən. Sən deyirsən ki, əgər sən tanınmış insansansa, buyur öz rayonundan namizədliyini ver. Gəlib bizim ərazidən vermə. O mənim təklifim olub bir zaman ki, əgər hər bir deputat varsa, onu məsələn, Ağdamlı şəxsiyyət deyək də, qabiliyyəti Milli Məclisdə işləməyə savadı, biliyi çatıran insan, Ağdamlı insan. Niyə gedib Naxçıvanın Şahbuz rayonundan namizədlik deməlidir? Şahbuz rayonu nə tanıyır onu? Bax, o bircədir, heç onun özünü axtarırsan, Şahbuzu tanımır. Bəla burası, deyil, mən misal üçün çəkirəm də, Ağdamdan Şahbuzu ki, böyle misalı özümüzdən çəkirəm. Və yaxud da Şahbuzdan olan deputat niyə gəlir oturub Bərdədən namizədliyini verməlidir? Hansı Bərdəli tanıyır onu? Ki, onu da tanıya, şəxsi keyfiyyətlərinə bələd ola, ona səs verir. Bu barədə mən Qarabağ veteranları ilə, bax, o klipdə danışan veteranları ilə, üsyan eləyən veteranlarla razılaşdım. Amma mən həmişə demişəm, o seçkinin nəticəsini necə olacağını mən 3 aydır burada çığırıram. Bunu bilə-bilə, təzəndən o seçki məsələsində niyə özümü yormalıyım? Nə qalıb ki? Nə qalıb? Bugün ayın 10-udur. Bir aydan da az müddət qaldı. Səbr eləyin. Səbr eləyin. Bu qalan bir ay ərzində iki miting görəsiniz. Bir yeri bəyanat görəsiniz. Bir dənə də Avropa dayınızdan, xalanızdan, bibinizdən bir bəyanatda onu da görəsiniz. İki bəyanat, iki miting olacaq. Ayrı bir şey olası deyil. Bu baxımdan da belə deyək, elə bölücülükdür. Yenə vahidliyə zərbə vuran bir məsələdir. Qarabağ veteranları arasında mən dəfələrlə hamı şahiddir. Hay salmışam ki, ay cəmaatı şəhid bölünmür. Şəhidləri bölmür. Aprel şəhidi, yanvar şəhidi, fevral şəhidi, nə bilim, sentyabr şəhidi. Əbi, yetkəkçisiniz. Başınızı qovub haranızla fikirləşirsiniz siz. Hay tərəfi bölə-bölə gəlmişsiniz. Axırda şəhidləri bölürsünüz. Və yaxud, baxıram, bugün mən bir status yazmışam, elə çox adamı da gülmə aparıb. Valla, gülməli haldır.
gülməli halıdır. İki veteran oturub, axsaqqal axsaqqal adamdır. 60-dan yuxarı yaşları var, mübahisə qırğın qalxıb göyə. Onunla yoldaşlar onu, uğrayı gəlin, bizim plan batalyonun döyüşçüləri, bizə hücum var. O da öz batalyonunun döyüşçülərini çağırır. Ədə, uğrayı dökülün bura, bu mənlə ispar eləyir. Döyüşlər zamanı mən 2 milyon 363 dənə güllə atmışam. Amma bu 2 milyon güllə atıb. Məndən az güllə atıb. Mən ondan 60 dənə güllə çox atmışam, indi məni bəyənmir. Və yaxud da buna bənzər başqa mübahisələr. Nədir? Çağasınız siz. Körpü şahsınız siz. Ayıb döyürsünüz. Yox da ayıb döyürsünüz. Nə qədər mən sizə, bax, məhz bütün Azərbaycanın saxtalı, həqiqili zabitinə, əskərinə, generalına deyim ki, nə qədər deyim ki, döyüşümüzün nəticəsi o deyil ha, Qarabağda. Döyüşün nəticəsi Qarabağdadır. Sənin də 1 milyon güllə atmağının, o birisinin də 2 milyon. Top atmağının ya qranatomyot sürməyinin ya raket mübahisqanının bilicisi olmağının nəticəsi Qarabağda. Tərgin bunu, kişisiniz, insansınız. Tərgin mi, ney bunu? Hamı cümmasın, ney? Qaldı bu bir. İkincisi, onda görəsən, qırın düşüb burada, səhvənin birində. Söyür, bu hakimiyyətlə, Qarabağı, biz dönməyəcəyik. Keçirsən o birisi səhviyə. Lap belə bir başa deyəcəm hansı səhviyə. Keçin, baxın. İlhamla Nirəli səhvəsini. Bu. Orada görürsən ki, bu səhvəni dağıdır, sökür. İlhamla Nirəli. Bir sifətin olsun, kişisən, adamsan. Açın, o səhvələrə baxın. Yalan deyirəm sən, veteranlar. Açın, nə edək? İlə də şəkilirsiniz. Açın, girin, baxın. Görün İlham Əliyev səhvəsində neçəniz varsınız və nələr yazırsınız. Mehriban Əliyevə xanım səhvəsində neçəniz var, nələr yazırsınız. Bu birisi səhvələrdə, müxalif yönümlü səhvələrdə. Ya Məmədə durum, ya Qasımda. Bu sifətlə, bu ikili sifətli ilə bu ölkəni qoydunuz bugünə Qarabağda o günə. Bəli, birbaşa sizə deyirəm, isiniz adınızla deyim, soyadınızı deyim, nəslinizi, kökünüzü sanayım ki, 20 il keçəndən sonra bədənimizdə bir dənə cızıq yox, maşallah, Həzrət Abbas adına qurban deyilmiş, cüngü yoxşuyursunuz. Amma bu, vururam internet portaldan, saytlardan örgənirəm, lazım o orqanların. İlhamın ön hökumət dedə. Buraxlaşım var, dobskum var, girirəm. Öyrənirəm ki, bu. Bu, müharibədən 20 il sonra əlillik alıb. Bir dənə bədənində cızıq yoxdur. Bir dənə gülləyici yoxdur. İndi duraq deyirsiniz, bunun namusunu tökək bura. Bu tərəfdən Həzrət Abbasın adına qurban deyilmiş cöngü yoxşursunuz. Devlətin o boyda nə vaciblərini mənimsəyirsiniz. O devləti müdafiə eləyən səhvədə girirsiniz ora, orada hay haray müdafiəyə. Bu dəfə də oradan çıxıb gəlirsiniz, burada o ittihamlandıran müxalif yönümlü səhvədə başlayırsınız. Mən narazıyam devlətdən. Əlbəttə narazı olasan. Əlbəttə narazı olasan. Devlətə bu boyda faz yer etmişsən, bədənində bir dənə cızıq yox. Zabit əmək haqqısı miqdarında pensiya alırsan. Təklif Topik Cəfərov düzdür. Bütün əlillik dərəcəsi verilmiş əlillərin
hamısının işi 100% arxivdən götürülsün, təzəndən komissiya işləsin. Hansında güllə yarası var, daxili orqanların zədəliyib, bunu hansı çox olun nə deyə bilər. Hansının qılçaları kəsilib, əli, qolu, ciyəri çıxarılıb, ona hansı şərəfsiz nə deyə bilər. Onu elələrini çiynimizdə gəzdirməliyik. Amma hansının ki, gimaroydan əlil olur, özdə müharibədən 20 sonra. Gimarok xəstəliyindən veteranlıq, Qarabağ müharibəsi əlili. Ayıb deyil, utanın. Utanın, bir sifətdə dağının. Ona görə çoxunuz bəyənmişsiniz məni. Bugün Leninqraddan bir nəfərlə xeyli yazışmışım. Xeyli. Yəqin ki, o da dinləyir məni. Moskvadan yollaşsa, zəhləşib, biri də indicə yazmışdı ki, Cəmal əmi, yaxşı oldu elə texniki səbəbdən gecikməyin. İnboxa yazmışdı mənə. Bir 20 dəqiqə mən də çatırıram evə, qulaq asaram. Budur sizin vətənin uğrunda ölümə hazır olmanız. Bu abırına hazır oluruq. Bu cib bölücülüyünə hazır oluruq. Bəs bu boyda vurulan maddi və mənəvi zərərin qarşısında, yəni o çox partiyallıq, çox qəhətəlik zərərlərinin qarşısında. Bəs mənfəəti götürən fərdlər kimlərdir? Hamısı böyük partiya sədirləri, bax o QHT rəhbərləri. Bəli, hamısı o partiya sədirləri və o QHT rəhbərləri. Hamısının kabineti devlət tərəfindən verilir. Hamısının ştat cədvəli, hərəsi bir idarədən, bir icra hakimiyyətindən, əhalidən, veteranlardan, hər bayramlarda, filanlarda görün baxım edilir. Mən Xətai rayonunda adını səhməyəcəm, hansı İctimai Birliyin yerli qurumuydu. Özü mənə etiraf elədi ki, tapşırıq verilib yuxarıdan hər ay icra hakimiyyətindən bizim birliyə paket verilir. Buyurun, yalanı verin mənməkəmə. Verin mənməkəməyə. Onda görərsən ki, mən həməşə deyirəm, gülüşürsünüz. Rəhəm Qazıyevin bir dənə partveli var. Kim ara çağıran kimi, o debat deyirlər, ona. Vurur qoltuna, gəl oturur. Hazırat Abbas haqqı Rəhəm Qazıyev bir partveli yətirir. And olsun Allah'a, bir samasvalt özlə o təzə kitayız qoyur, yekə samasvaltlardan sənəkə tökərəm məhkəmənin qabağına. Az yemişsin bizə. Dəfələrlə demişəm. Sən öldürərəm. Evin dağılsın yanan denirsə. Bax, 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 o barmağımı uzatdım. O şişəli yer. Arxivdən hər az. O bir arxivlərdən yox. Bax, oradan onlarla məhkəmə qərarları çıxardıqlarım. Bakı şəhərinin hansı gürşəsində neçə hektarlarla yeri, torpağı Hacıbaladan almışdınız. Əlillər cəmiyyətin almış. Umaradan acızı keçmiş, özəlləşdirildi kimisə adına, satıldı, sütü getdi. Hansı əllə vermişdiniz, ondan ki, siyabası. Hansı əllə? Məhdud hər bir partiya liderinin, hər bir ictimai təşkilat liderinin ətrafında özünə məxsus 3-5 nəfər ona dəstək verən adamlar var ki, bax, qazanan onlardır. Ümumilikdə əlillər və yaxud da veteranlar qazanır. Qazanan onlar nədir? Onunla biz müdafiə eləyib torpaqları işğaldan azad eləyəcəyik. Vurulan zərərdir, sadaladım. Və kimlərin götürdüyü mənfəəti də elə belə lakonik sadaladım. Buyurun, indi kimin etirazı varsa ki, yalan deyirsən. Yazsın ora və yaxud zəng eləsin, dinməyəcəm. Danışıb qutarana qədər dinməyəcəm. Subut eləsin ki, yalan deyil. Subut eləsin ki, yalan deyil.
dəqiqədə bir qalxır. Qarabağlılar qayıtmır Qarabağa. Əcəz Qarabağlı da sana baxır. Nə qayıtsın Qarabağa? Nə qayıtsın? Qarabağa qayıdanda hansı Qarabağdakı hal-hazırda bax indi Elgi düzündə Ağdama məhsus torpaqlarda yəni istifadəsində olan torpaqlarda Azərbaycanın istifadəsinə verilmiş torpaqlarda Beyləqanın istifadəsinə verilmiş torpaqlarda hansı veteran təşkilatının adına ayrılmış o torpaqlarda neçə nəfər veteran yığışıb orada o veteran təşkilatlarının üzvlərinin hamısı oradan qidalana bilirmi? Qidalana bilirsə yazın. Yazın ki, filan rayon təşkilatının sərəncamında olan filan torpaqdan, filan firmadan, filan təsərrüfatdan həmin rayonun əli veteran cəmiyyətin 30 nəfər, 40 nəfər üzvü siyahı hərəsi bir belə mənfəət qazanç əldə edir. Hansı eləyibsə yazın. Yazın üzr istəyim. Amma çıxardım deyirəm sən. Verin məni məhkəməyə, sən öl bir samasla sənətlə gəlin ora. Bu bizim payımız. Bizdən də mən veteranları, döyüşçüləri nəzərə tuturam. Bu nə qısqançlıqdır bir-birimizə qarşı eləyirsiniz? Nə qısqançlıqdır? Utanıb ölmürük. 60 yaşınız var, 60 axılamısınız, şağa döyürsünüz. Mən ondan yaxşı atıcıydım. Yaxşı olub, atıcı vermişsin, nə olar? Sən ondan yaxşı atıcıydın, onu da çəkib böyrünə, yaxşı atıcı ölgə deyilmə. İndi bu, sən deyirsən, mən səndən yaxşı döyüşmüşəm, o deyil, mən səndən yaxşı döyüşmüşəm. Ay qədər, bircə nəfər ortaya çıxıb, deyir kimi, döyüşmüşəm, Onda görəsən, kimsə çıxdı ortaya. O, döyüşmüyü. Başladı inbox yazışmalar. Tökülmüşün inboxda. Falan kəsi vurur. Falan kəsi qarşıqlar. Utanın ölünə. Ölünə, ölünə, xəcərlər çəkin. Erməni belə eləmir. Erməni var. 3-4 nəfər ermənidir. Bax, mənə dostluq göndəriblər. Neçə illərdir. İnboxuma yazılır. Deyirəm, yox, mən səni dostluğa qəbul edib, səni də özümü də ziblə sala bilmərəm. Amma mən keçmiş eseri vaxtı şəxsən tanıdığım mənim işçilərim olmuş, rəhbərliyim altında işləmiş, filan erməniləri axtarıram, rastlığına gəlsə, mənlə calaşdır, danışaram onlar. Və bunu da gizətməm, danışaram. Danışanda demə, deyəsi deyirəm ki, verirəm, kərbəcərlılaşını sənə. Onu başa salma deyəm ki, şora mənimdir. Özün də bilirsən ki, mənimdir. Bunu deyəsi. Mən həməşə demişəm. Heç kəs, o cümlədən mən özüm razı ola bilməyəcəm ki, Azərbaycan torpaqları ərazisində ikinci bir erməni devləti qurulsun. Birini ulu babalarımız, ulu demokratlarımız tarixi zərurət adı qoyub, adir zamanı veriblər, birini başirik böyük qardaşlarımız gəlib bizi təpə qabası eləyib, o ulu demokratlarımızı qov sürgünə göndərəndə veriblər, dəsinizdir, dedim otomun, üçüncüsündə sizə dənədir, bir Qoyun lətifəsi danışmışam. Ey axırda qoyun paltarı giymiş, şiddilə gəlir ki, insafım olsun. Bu qaranlıq gecədə bu tölədə məndən başqa qoyun yoxdur. İndi də ged ayrısı tutdur. Yenə çəkim olmaz misallar sizə. Baxın, mənim misallarım var ki, birini nəinki bir pətək balla, bir baz zavodu ilə birlikdə yesən, yenə yemək olur. Yalan deyirəmsə, təkrar edirəm. Buyurun, yazın. Buyurun, yazın. Buyurun, yazın. Olmaz. Belə olmaz. Təkili bil. Qarabağ əlliləri haqqında təklif edirəm. Həsəndir, mənim qanunçuluq
qanunvericilik təşəbbüsünə çıxış etmək hüququm yoxdur. O hüquq deputatlarındır. Düzdür, 40 min seçicinin hüququ var, amma onun da hansı məsələlər üzrə qanunvericilik təşəbbüsünə çıxış etmək və hansı qaydada, kimin qarşısında çıxış etmək. Onlar var, qanundakı balandır. Mən sadəcə olaraq deyirəm və gözləyirəm növbəti toplaşacaq parlamentdə. Kim olur olsun orada, onsuz da onlar onu təyin edəcək. Əgər onlar onu təyin etməsələr, onda bax, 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 bugünkü Aslan Quliyev. Dəqiq keçirirsən mənə, Aslan müəllim. Onda bugünkü qırğın baş verir, təyinat olmayanda. Bax, elə özümün verdiyim sualın cavabını da burada özüm deyirəm. Məhz ona görə Cəmalı aparırlar. Şərurdan namizəd göstərirlər. Şərurdan da Abbas Əlini gətirirlər, Dərbənddən namizəd göstərirlər ki, biz tanıyırıq onların hər ikisini. Tanıyırlar deyin, təyin edirlər. Yoxsa bıraxsaq öz başına, ölünü öz başına bıraxmaq kimi olacaq ki, kəbləmüsü deyib, ölünü öz başına bıraxanda kəfəni nə edir? Bax, ondan olacaq. Ondan olacaq. O da qalmız da ki, yoxsa, yox, baş qərbəndə bir deputat yeri var, çəkilməli dəyəcək ki, bizdən olsun. Başıma gəlib, başıma gəlib 90-cı ildə. 90-cı ildə yalan deyirəm, tək adamı demək, bütün ərazidə əkşiyə həftələrlə yuxsuz qalırdı. Yuxsuz, amma haqqı yuxsuz. Üzr istəyirəm, aşağı mərtəbədə yeni unitazın üstündə oturduğum yerdə çöldən rəhmətli indi rəhmətə gedib. Qapını döyüb ki, aşağı şeyin olacaq, baş olur. Gəlmişəm, filan kəs bu gecə filan şey edib, onu tutdurum. Onda da hilə anarxı olurdu. Onda da hilə anarxı olurdu. Öz başına bıraxanda. Kəkibəli deyirdi, yox, sədri bizdən olsun. Şılar deyirdi, bizdən olsun. Çıxır məhələ deyirdi, yox, özümüzünki var, onu seçəcək. Bayramlar deyirdi, bizimki olsun. Qəvvət deyirdi, yox, bizdən olmalıdır. Amma görürdünüz, bəs mən yazıq nətər ötəsindən gəlirdim. Yalan deyirəm. Bunu da yalan deyirəm. Əgər bunu da desəniz ki, yalan deyir, mən tanıyanları, bilənləri deyirəm. Allah yalanlarının cəzasını verir. Onsuz da deyirik. Onsuz da deyirik. Ayyamın, qərbət çəmək. Qərbətdən iki dənə qarqaza muzeyə qoyulub İranda. Aparıqlar, İranlarda şimdi bizim darvazaları dəmirizadır. Mənsurun da darvazasını, mən Cəmalın darvazasını aparıb İmam Cümə orada muzeyə qoyur ki, baxın, bax, bax, Mənsurun bu darvazasına dəyən gülləni aman deyə bilməyəcək ki, Cəmal vurmuşdur. Vallahi aman deyə bilməyəcək. İmam Cümə, imanın yanarı, yandı işte. Gördünüz axırına tabi, cəzadır da. Bəs cəza nətər olur? Bəs cəza nətər olur? Cəzanın buynuzu olur. Cəza da heyli olur da. İndi buyurun. Biriniz deyirdiniz Səkibəldən olsun, biriniz deyirdiniz Qadlıludan olmalıdır, biriniz deyirdiniz Şıxalardan, biriniz deyirdiniz Ortaq İşlərdən, qədər. Bir sabitli idik də. Hələ Allah sağa şükür, nə yaxşı o Varaşılov qalxozun vədəsindəki kimi Əhməd Ağalı, Şərifli, Çıraqlı, Mirəşəlli, Körqüşlər, Bənövşələr də bizim Sovetliyin arasında böldü. Yoxsa orada oradan özlərinin namizədlərini verəcəklər. Özlə tabi ilə, qırğınla, dəhrayabı ilə, çıqırmaqla. Öz başında o balaxanda heyli olur da. Bax ona görə, ona görə seçkiyə formal bir donge indirirlər. Amma əslində özləri seçir. Qururaq. Barı insafla seçin də. Sizdə. Sizdə barı insafla seçin də. Eləsin seçin ki, gəlib orada figur kimi mürgülür, arada bir dünya barmağın basmasın də. Fəal olsun da orada. Fəal olsun da. Ay qardaş, ay bacı.
rəhmətli təlifçisi bu qanın söz olmasa. Ola bax, nə bilim, falan bacı. Siz də bildin də. Yoxsa 30 ildə sizin bu didişməniz, dartışmanız, deyişməniz Avropa dalında hər iki tərəfə aiddir. Tərəfin biri deyir, dağıtdılar. Dağıtdılar. Bax, bax, falan yerdədir. O birisi də gəlir, deyir ki, əqələt edir, o dediyiniz dana göndərmiş plan yeri. O birisi də o deyən danosçu tərəfə biraz pay artırır ki, get başını sal, kabinetini saxla, katibələrini saxla, maşın sürücülərini saxla, plan ilə. Nə vaxta qədərə bu milləti bugünə qoyarsınız? Nə vaxta qədərə? Öyle uqtarı bey, bayaq məndən bir nəfər yazışır, bax öz də deyib, Allah haqqı ki, mənim bu yazımı laf icazə verirəm Cəman müəllim. Efirdən də oxu. Amma mən onu oxumağa vaxt yazıb. Dəriyə yazıb, dəriyə bir roman yazıb mənə. Ki, sonunda belə qutarır ki, akşı özünü öldürmə, mənim sağ rəhmim gəlir. Sonun. Sonunda heylək doğru. Özü Azərbaycana yazıb, Rusiyadan yazmıyor. Bəli. Azərbaycana yazıb, bu deyə. 43-55 sonu. Bax, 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 burada. Bax, and olsun Allaha, düz 1 saat oxsam qurtaran deyil. 2 dənə də səs yazdılar, amma məsləhət bilmirəm. Məsələn, bilmirəm. Çünki nə faydasıdır? Nə faydasıdır? Və nə vaxta qədər? Nə vaxta qədər biz oturub gözləməliyik ki, görən nə vaxt torbamızı azad edəcəyik. Akşı onu belə bərədə vururlar. 3 il bundan əvvəl 3 il yarım. Beynəlxalq mətbuat klubunda. Mənim alovlana alovlana dediklərim bugün də durur internetdə. Bəli, bəli, deyirdim ki, qalmalısan, tələb eləməlisən. Qardaş, tələb eləyə. Ya azad et, ya düz şüksədən bir rəhman dalınca. Bəli, mən demişdim. İndi bir bəziləri mənə deyir. Bəs, bir nə demişsin? A, sənin boyun iliyərə soxum. 3 il bundan əvvəli, de 3 il yarım. 3 il yarım bundan əvvəlki siyasi şəraitlə, ictimai şəraitlə bugünkü yeni deyil axı. Açı, onun bədəsi var, Onun bədəsi var. Mən sənə qışda deyirdim ki, durun gedək, dovşan olun. Sən də yatmışsan, yatmışsan. İyunuda doğuşanın o bala vaxtı qalmışsan ayağa ki, ay havay, durun gedək o vaxt. İndi də mən deyirəm ki, şey olmaz. Olmaz. Niyə? Ona görə ki, ay qoyun. Mən bilirəm ki, bu olacaq qanunsuz ol, səni orada tutacaqlar. Bir əcədə cıxbırt eləsən, onsuz özünüz deyirsiniz, mən demirəm, amma o polis sizi eşyək kimi çırpacaq ki, nə aşırırsan, əddidik. Hələ qanunsuz ol eləmirsən, qaydaları pozmursan, fənginin sənədi yox, o zamanı döl, qadağan edilmiş formada ol etmirsən, maşınını dəlinlə olacaq. Niyə? Balar bədəsində doğuşanı maşınla qovurmursan. Bəli, qadağandır. Nəqliyyat vasitəsi ilə o bu qovmaq qadağandır. Bu qadağan edilmiş üsulla ol eləmişsən. Mən bunu xırdalıyam. Ondan sonra gönülə isti satır ki, əsən ödüz vermiş işi. Bax budur. Bax, veteranlar arasında aşı, davanın, qırğının əksəriyyəti qanmamazlıq küsməsinlər bundan. Bilməməzliyi üzbatından baş verir. Hamısı. İzah eləyəsən, gələk hamısı bir-bir tutasan, bir-bir deyəsən, göstərəsən, ondan sonra başa çıxarsan. Amma nə fayda? Bir-bir tutursan, deyirsən, başa salırsan, saatlarla
yazırsan. Başa düşün. Senden ayrılır gelir. O birisine koşulan kimi yine gitti koşuldu. Sonra karnı yanmışım ballalarını. Ve sonra grubu yine düştü. Ben sıraya gün bir status yazmıştım. Ayın 8'inde. Dakik hatırı. Yanvarın 8'inde. Ve 110 nöferin adını kopyalayıp koymuştum orada. Bir başa iki bundan evvel yani 2018 yılın yanvar ayının 8'inde bir status yazmıştım. 110 nöfer o statusu imzalamıştı. Bir növ mügavleydi. Kişi mügavlesiydi. Söğüş koymuştuk. Ki bu söhbət bağlandı, bir dəm onun üstünə gəlməyəcək. Sıra gün təsadüfən Facebook mənə xəbərdarlıq elədi. Kişi bundan qabaq ki, oxudum, güldüm özünüzü. Statusun özünü köçütmədim. İmzaları 110 nəfərə bir-bir ad-bad kopyaladım. Serekubaya koydum ora ki, yadınıza bari ki, bundan əvvəl nəyə and içmişdiniz, nəyə söz vermişdiniz. Ad qanımı olmasın sizə. Biz aradan 3 gün keçmədi, başladınız yine. Hemen söhbətə. Çoxları bilir bu hansı söhbətdir. Məndən əlaqəli söhbət deyil. Qətiyyən. Bir-birinə qısqanmaq söhbətidir. Haqqımıza girib. Hansı haqqına girib? Haqqına araşel girib. Papağına araşel zad edib. Kat edib. Oturur o deyil orada. Haqq oradadır. Haqq oradadır. Buradakı yox. Buradakı sadaladım. Bəli. Gedib 20 ildən sonra özünə pensiya düzəltdi. Dədəni cibindən götürmürəm. Demirsən dağıdırlar devləti. Nə oldu ə? Cənab nazim milyard dağıtdı. Duxun çatıb dillənmədi. Amma bu veteran başı daşdı. Gedib bir ətətdə xərç çəkib yerə. Bir saxta sənət düzəldi bununla ayda 200-300 manat alır, onu tez görürsən. O sənin döyüşü yoldaşı. Onun da alı kəsməlidir ki, ay kişi, mən bu zibili mirası saxta düzəltmişəm. Mənlə nə olub? Sapa sağlam adamam. Həzrət Abbas adına qurban deyilmiş, bəslənilmiş, cəngi yoxşuyuram. Onu alı kəsmirik, amma sənin alı kəsindən. Bak belə belə qırğınların üstündədir o dediyim iki bundan qabaq ki müqavilə. Amma Allah haqqı hamısı bilir. Hamısı bilir. 110 nəfəridir. Allah haqqı 3 gün cəmiyyətdir. 3 gündən sonra bir də gördüm kimsə ortaya bir şübhə atırladı. Həmən qırğın bir də başlayıb. Utanın ya, utanın ya, xəcələ çəkin ya. Mən ona görə deyirəm ki acama kim sosial şəbəkədə hansı veteran döyüşü, hansı xarakterdə görürsünüzsə, and olsun Allah'ın dərcanı ilə həmin xarakterdə də müharibə edəsi olur. Bax, mən damarım. Mən elə müharibə zamanıdır, bax, bu xarakterdə olmuş. Məni tanıyanlar bilmir. Müharibənin, lah, o qan qoşağı qalxan vədələri mən elə bu xarakterdə olmuş. Kim hansı xarakterdə olubsa, həmin xarakterdə də davam eləyə gəlir, Araşel ilə dahi danış oradan baxır, hırıldır, gülür. Gülür. Burada bir metre torpağı üstünde birbirimizi qırırıq, orada 20% bütövlükdə torpağımızın 20% qalıb, olan qopanımız viran qoyulub, hələ gönümüz isimdir. Hələ deyirik Qarabağlılar qayıtmıraq. Hələ deyirik didərginlər qayıtmıraq. Hələ deyirik ki, dərginlər ev alır, ev davası edir. Kuxnum ev belə davası edir. Yenə də deyən var. Yenə də deyən var. Ha, bir dəfəli sənə deyildi ki, özünü də lezvalasan, mamanı da lezvalasan, o dərgin istifa demək üçün gəlməyəcək o meydana. Bunu qan, o qədər istifa Mustafa üçün alladıb o dərginləri tökülər ki, o meydana. Meydandan tuturlar dərginin balasını, aparıb dolduruqlar o zindana altı. Sən tapılmamışsan. Sən oturmuşsan elə o partiya sədri kresonda o altı də 26 dəfə filankəs bəyə azadlıq şuarı qışqırmışsan.
onu da müftər qışqırmamışsın. Onu da payın alıb qışqırmamışsın. Bəli, bax, verin məhkəməyə gəlin də, gəlin balanızı qoyun də orada qabağınıza. Özdə elə qəşək, elə qəşək. Yalan deyil, bu baxdır. Hamıya bəlli olan hallar sübut etmə predmeti ola bilməz. Hüququn tələbləri var. Yəni, prosessal hüququ. Hamıya bəlli olan hallar sübut etmə predmeti olur. Hesab edirəm ki, mövzuya uyğun söhbətimizi yekunlaşdırdıq. Paylaşım edeyim. Kimin də sözü olar, iradı olar. İrad dəyəndə Fatman isə iradı yox. Quru yerə yalan deyirsən demək yox. Faktı qoyara denən yalan deyirsən. Faktı qoyara denən Azərbaycanda 56 nana partiyi yoxdur, yalan deyirsən. Faktı qoyara denən 56 partiyanı, yəni çox partiyalı sistemin Azərbaycana verdiyi xeyir budur. Faktı qoy. Faktı qoy görünmə xeyir. Ondan verdiyi ziyanı deyim sizə. Dəfələrlə demişəm, Şamaxıda aparıb o qeytələrin prezervativ paylayıb xalxın ailəsini dağıdıb nə günə qoyduğum. Çox demişəm, bunu çox danışmayayım, çox dəyəndə dussuzlaşıraq. Baxın, görün, bəlkə onlar sual yazan olar. Həmişə kimi salam göndərən ələkə salam göndərirəm. Kamran Hacıbəyli, şəxsən mənə bir dənə əsas qoy bura ki, buyur, Pakistan Asağı tanıyır. Buyur, yazmışsan ki, bu hökumət gör nə günə qoyublar ki, artıq Pakistan da Ermənistanı tanımaz. Hə, Ermənistana deyirsən, Ermənistan. Bala düz 90 ilin devlətidir, tanıyacaq da. Bəli, Ermənistanı devlət kimi tanımayan bircə Pakistanıdır. Bircə Pakistanı. Onunla da nə şansıdır ki? Nə şansıdır? Ermənistan BMT-nin üzrə olan ölkədir. Əvvəl mən elə bildim sən Arsaxı deyirsən, Qarabağ deyirsən, Kamran üzrəsi. Əlbəttə. Tanıyacaq da, əlbəttə tanıyacaq da. Niyə sən bu hökumətdən danışırsan, Kamran? Kişi kimi hərəkət elə? Mən 2-3 dəfə sənə yazışmamızda demişəm, obyektiv hərəkət tut. Burada təkcə hökumətdən söhbət getmir. Mövzu çox partiyalıqdan gedir. Mövzu çox partiyaların pluralizm altında parçalanıb fikir alığından gedir. Vətənin müdafiəsində, vətənin bütövlüyü uğrunda məsələdə pluralizmi söhbəti yox, fikir ayrılığı söhbəti yoxdur. Fikir ayrılığı söhbəti varsa, bu arxadan o birisi fikir adama zərbə vurmaqdır. Bax, belə tərəfin hər ikisindən danışın, bir tərəf mənə yox elə, yetirən yapışasın, bu hekimət bunu elədi, bu hekimət onu elədi. Bəs, müxalifət nə vardır? Onu da dedə, denək ki, müxalifət də plan iş eləyir. Yoxsa söz tapdırsınız. Vaxtında azadlıq dadızdırdı bu millətə. Dadızdırdı. Bıraxın siz Allahın nağılınızı. Bıraxın nağılınızı ki, siz burada adicə hələ mandat paylanmır. Hələ namizət dınışqasının üstündə qırğın salmasınız, hə, bir-birinizə. Sizi səhə bir-birinizə qoşun maddəyə göndərmək olar, hə, nə danışsan? Öz başına qoymaq olar, hə? Sual yoxdur. Çünki burada nə sual olası deyil. Faktı onlar da deyirəm. Faktı deyirəm, yenə təkrar edirəm. Mən efirdən çıxandan sonra başlamayın ki, yox, icama müəllim, kənardan baxanda açıq-aşkar görünür ki, sən
devlət rəhbərliyini müdafiə edirsən. Burada deyin. Bax, burada, duxunuz çatır, burada deyin. Deyin. Qaytarım geri ki, geri filan dəqiqəyə dön bax. Elə buradan oturub, bir üzdən mən hökumət, hökumət, hökumət deməliyəm ki, sən görəsən ki, yox, mən yalnız hökumət tərəfi tənqid edirəm. Və söhbəti səhərdən neçə saatdır nəyə görə edirəm? Yandığından Şaban rəhmətliyin dilində deyirəm. Şabanın eşyəyi, qədifədi nə idi o eşyəyin adı rəhmətliyin? Onun şəkilini qoyub, başa salıram. Ezov dilində deyirəm, ironi ilə deyirəm, açıq söyüşlə deyirəm, nə bilim, mədəni dillə deyirəm, ana dilimizdə deyirəm, öz dilimizdə, öz ləhcəmizdə deyirəm. Yenə hələ çatmır. Yenə çatmır. Çatmır. Ya çatmır, ya çatmağa imkan vermirlər sizə. Səhər partiya sədriniz qadağa qoyur. Bir baxları yaxşı yadıma düşür. 70-ci illərin əvvəlləri idi. Mənim o kursant bədəmillərimdə idi. Kiyevdə. Qovos Amerika. Belə bir birliş vardı. SSR-də onu dinləmək qadağanıdır. Həqiqi deyirəm, qadağanıdır. Tüm boylu kursantlar, həbri kursantlar üçün. İndi az qala onun kimi hər bir partiya sədri və yaxud da hər bir ictimai təşkilat sədri və yaxud da dövlətdən hansısa bir vəzifəli şəxs az qalır ətrafına qadağa qoyar ki, baxmayın onun nəfərinə. Deyəmə olacaq baxmayanlar mənə. Mən dəfələndirdim, demişim, YouTube-da deyiləm, deyim ki, like eləyin mənə, YouTube mükafat versin. Pul göndərsin və yaxud da əhali pul göndərsin. Bekar adamam da, oturmuşam burada, partla da danışıram. Nəyi dəyəndə belə çıxardam, rəhmətlik, Allah rəhmət eləsin, İskəndər o şahların söz olmasını deyirəm, deyin, bax bu da bunun köşəliyi. Sizdə də varsa elə, siz də çıxardan qoyun ortaya da. Görək, nə qoya biləsiniz ortaya? Nəyi, quru sözdən başqa heç bir şey. Yalnız bir şey ilə bacararsınız. Zat hakimiyyət pis, hakimiyyət səfəyə getməli. Ha kişi, vallah sizdən kəlamam buram. Vallah bu 30 ildə bura bilməmişsiniz. Müşahidə edin. Partiyalıq Azərbaycanda nə başlayır? Sualı verirəm. Əşrət 8-də çox partiyalı sistem var da Azərbaycanda? Yox. Əşrət 9-da barıdır? Yox. 90-da barıdır? Yox. Çox partiyalı başladı bilirsiniz sabahla. Məhz 92-dən. İndi 92-dən bəlli fikirləşim. Bax, artım oradan başladı. Birinci, müsavat. Yəni o AXC-dən, AXC bədəsindən. Bir dənə komünist partiyasıydı, o da öz-özün bıraxdı, Türkün sözü. Qaldı ortada Azərbaycan xalq cəhəsi, partiya yox, Azərbaycan xalq cəhəsi. Ondan sonra müsabat özün partiya ilan edildi. Ondan sonra Naxçıvanda Sərdar Cəlaloğlu demokrat partiyasını ilan edildi. Yavaş-yavaş. Gəldi, çatdı bugünkü 56 rəsmi, bir o qədər də qeyri rəsmi siyasi qurumlara. Amma onlar uşaq partiyalı sistem yaranana qədər heç olmasa kütləni görürdünüz ortada. Yalan dedim. O nəyin hesabını idi? Həmi də vahid birliyin hesabını idi. Bax, bu çox partiyallığına, bu çox ictimai təşkilatlılıq vahid birliyi darmadan dağıdır. Devlət mən geri sönürəm, baxıram ki, bunlar neçə yerə döndür. Məsələ, tutaq ki, elə yüz göstərdim. Antiterror əməliyyatı başladı. Arxada bunlar görmür. Həmə harası qaçır, bu nədir? Sindayinin yanına, bu nədir? Bu Sindayinin yanına. Danos aparır. Görmür əməliyyatı. Və yaxud da
neçə-neçə ekrandan çıxır efirə. Diqqət edin, həmin efirə çıxan xaricdən ekranlara. Hamısının ayrı ağırlıqda bir məqsədi var. İlan edir, yüzlətmir. Hakimiyyəti dəyişmək, hakimiyyəti devirmək, İqraq yolu ilə devirmək, üsyan yolu ilə devirmək. Hamısının məqsədlə məramı ilan etdiyi budur. Amma çoxaldırsan, sayıları artdıqca bir-birinə dalaşmağa başladılar. Yalan demirəm. Baxırsınız da hamınız. Yalan niyə deyirsiniz? Deyəm, mən də baxıram. Niyə gizlədirsiniz? Mən də baxıram, özə çoxunuzu orada görürəm. Çoxumuzu da orada görürəm. Görürsünüz, çoxalan kimi başladılar bir-birinə didişməyə, dalaşmağa. O onu pislədi, bu bunu pislədi. O onu söydü, bu bunu söydü. Çoxluq heylədir. Çox partiyalılıq da heylədir. Əgər çox partiyalılıq, ağıllı, düşüncəli bir sistem olsaydı, bunu elə birinci Amerikaya, Amerika tutardı, buraxmazdı özündə saxlayır. O, bəziləri deyir ki, yox, niyə, çox fikirli, yaxşıydı da, hərə bir fikir deyir, axırda, sonda nəhayət ki, bir fikir bəyənilir və həm onun ətrafında cəmlənir. Yalansa diliniz Allah Allah eləsin. Bəs deyə cəmlənmə bilmirsiniz, hə, 30 ildə. Bəs 30 ildə o çox fikirdən niyə bir cəciyini tapıb onun ətrafında birləşə bilmirsiniz, hə? Elə hərəniz əlinizə almışsınız bir alabəzək fırınsaq dediyim kimi bu yaşlıları onsuz daha büyün səhər hamısı ölüb çıxıb gedəcək. Nə ömür qalır? Nə ömür qalır? Deşir üçün. Ən çox. O cavanları bir-birinə düşman eləmək. Azərbaycanın gələcəyini düşünürsünüzsə siz qocalmasınız mənim kimi. İnşallah səhər görbəgör olaysınız. Onlar qalacaq, onlar yaşayacaq. Bir-birinə düşmən qalmasın. Onsuz da onlara bu boyda nəhəng bir problem qoyub gedəcəyik. Qarabağ problemi. Onsuz da o boyda problem qoyuruq. Barış olmasa, vahid onları bir yerə kömləyək ki, vahid birlikdə birləşsinlər və o problemin qarşısını ala bilsinlər, heç olmasa. Onları da bir-birinə düşmən eləyib, vahid bir Azərbaycan gəsliyini 1256 yerə parçalamayın. Allah lənət eləsin onları parçalayanlara. Allahın lənətinə gəlsin onları. O gəsləri parçalayıb bir-birinə üz-üzə qarşı-qarşıya qoyanlara. Mən deyəsən yoruldum. İtiraf yaxşıdır. Vallahi yoruldum. Bilirsiniz nəyə yoruldum? Yorulmazdı. Efirə gecikdim, əl attım sistemin birinə, durdum ki, birbaşa çıxım efirə, xəbərdarlıq elədi ki, sistemdə dəyişiklik var. Hayliyib onu düzəldəcə gördüm, yox, əsəbləşirəm, istər istəməz. Keçdim ikinci qurğuya, bax bu danışdığım efir qurğusuna, bu ayrı studiyadır. Bunda təzədən açdım efiri. Bax, o momenti o 20 neçə dəqiqə yeşmişdim. Bəlkə əsəbləşdim deyə, indi sakitləşmişəm, o yorunuqluğu hiss eləyirəm ki, o güclü əsəbi haldan sonra halsızlıq, yorunuq əmələ gəlir bu yaşlı adamlar, bənzər britanik xəstə olan adamlar bilirlər bunu. Ona görə də sizin də vaxtınızı almayın. Efirdən çıxın, Allah canınızı sağ eləsin, yəqin ki, paylaşım eləyirdiniz, paylaşım eləyin. Mən də bu mövzunu bu günə bəsirə başlamadım. Məndən iki nəfər məhz inboxa yazmışdı, Azərbaycanlı da Rusiyada yaşayan Azərbaycanlılardır. Yazmışdılar bugün, xeyli mənlə söhbətləşmişdilər. Mən onlara demişdim ki, sizin bu təklifiniz haqqında mən çox danışmışam. Xaç elədilər ki, axirdən götür, at bizə, biz də baxaq və mən də ərindim axirdə bir də
girib arxivləri axtarmağa. Elə fikirləşdim ki, fərqi nədir ki, təkrar biliyin anasıdır. Həm də, axı problem aradan götürülməyib, həmin problem elə bu gün də dayanır. Elə qatdım hamısı problemin bir mövzuya, danışdım indi, xoşu gələnlər sağ olsun, xoşu gəlməyənlərə də Allah biraz ağıl versin. Ki, o lazımı yerlə fikirləsinlər, lazımsız yerlə yox. Otursunlar vicdanları ilə kilikdə. Hər tərəfli dərin düşünsünlər ki, abalan, valla bu kişi nə heç kiməyə yaltaqlanmır, nə heç yasa yaltaqlana niyyəti yoxdur, nə heç bir təmənnası yoxdur. Amma dediklərində həqiqət var. Bax, o cür fikirlərsin, həqiqətə gəlib satacaq. Yox, yenə elə mənafi baxımına fikirləşsələr, ömrü boyda onlar düzələndir, heç mən də düzələndir. Gecəniz xeyrə qalsın, salamat qalsın.